Avropada bu mövsümdə artıq ikinci dəfə ən uzun müddətli isti hava dalğası qeydə alınıb. Qitənin bəzi yerlərində yeni temperatur rekordlarının qırılacağı gözlənilir. İqlim dəyişikliyi ekstremal hava hadisələrinin artmasına da səbəb olur. 2023-cü ilin iyulu bütün müşahidələr tarixində ən isti aydır və fəlakətdən qaçmaq üçün iqlim dəyişikliyinə qarşı təcili tədbirlər görülməlidir. Avropanın böyük bir hissəsində artıq bir neçə həftədir güclü və uzun müddətli isti hava dalğası müşahidə edilir. Son günlər Yunanistan, İspanya və İtaliyada havanın günlük ortalama temperaturu 40 dərəcədən yuxarıdır və proqnozlara görə belə isti hava şəraiti uzun müddətdir davam edir. Bu cür anormal isti havalar isə meşə yanğınları, quraqlıq və səhralaşmadan tutmuş istiliklə bağlı ölüm hallarının artmasına qədər çoxsaylı problemlərə gətirib çıxarır. Alimlər və iqlim ekspertləri xəbərdarlıq edirlər ki, isti hava dalğaları kimi ekstremal təbiət hadisələri artıq daha tez-tez və intensiv olacaq. Bunun başlıca səbəbi əlbəttə ki, iqlim dəyişikliyidir. Qlobal istiləşmə və onunla əlaqədar baş verən son iqlim dəyişiklikləri yaşadığımız dövrdə bəşəriyyəti narahat edən artıq ən əsas problemlərdən birinə çevrilib. Son bir neçə həftə ərzində Aralıq dənizini əhatə edən yüksək təzyiqli termal günbəz domino effekti ilə ekstremal hava hadisələrinin baş verməsinə gətirib çıxarıb. BMT-nin Ümumdünya Meteorologiya Təşkilatı və Kopernik tərəfindən bu ilin əvvəlində dərc edilən hesabata əsasən 1980-ci illərdən bəri Avropa qitəsində son illərdə havalar ortalama dünya səviyyəsindən 2 dəfə daha sürətlə istiləşir və yenə Ümumdünya Meteorologiya Təşkilatının məlumatına görə 18 Avropa ölkəsində 2010-cu ildən bəri cari mövsümdə ən yüksək temperatur qeydə alınıb. Qeyd edək ki, son illərdə Avropada ən yüksək temperatur 2021-ci ildə İtaliyanın Siciliya adasındakı Sirakuza şəhəri yaxınlığında qeydə alınıb, 48.8 dərəcə. Son həftələrdə isə davam edən qovrucu isti havalar səbəbindən İtaliya hakimiyyəti ölkədə fövqəladə vəziyyət elan etməyə məcbur olub. Ümumiyyətlə, son 10 il ərzində üstündə yaşadığımız planetdə iqlim dəyişikliyinin səbəb olduğu ümumdünya səviyyəsində fövqəladə vəziyyət yaranıb. Qlobal istiləşmə nəticəsində baş verən mütəmadi meşə yanğınları dünyanın ağciyərləri sayılan planetimizin meşə fonduna ciddi ziyan vurub. Qlobal istiləşmə və quraqlıq səbəbindən 2013-2023-cü illər ərzində dünyada 82 milyon hektar meşə sahəsi yanıb. 2016-cı ildə 9,63 milyon hektar sahənin yanması ilə ən böyük meşə itkisi qeydə alınıb. Bu rəqəmlər planetimizdə meşə yanğınları ilə bağlı məlumatları toplayan Global Forest Watch internet saytında yer alıb. Məlumata görə, son 10 ildə dünyada qeydə alınan ən geniş miqyaslı meşə yanğınları Avstraliya, Rusiya, Kanada və Amerika Birləşmiş Ştatlarında baş verib. Planetimizin əksər hissəsində Kanada, Yunanistan, Əlcəzair və İtaliyada meşə yanğınları bu gün də davam edir. Dünya üzrə son 10 illiyin ən böyük meşə yanğını isə Avstraliyada qeydə alınıb. Ölkənin bir sıra əyalətlərində 2019-cu ilin payızında başlayan və təxminən 6 ay davam edən geniş miqyaslı meşə yanğınları nəticəsində 979 nəfər həyatını itirib. Avstraliya tarixinə qara yay kimi yazılan bu yanğınlarda 24 milyon hektardan çox ərazi və 3500-ə yaxın ev yanaraq külə dönüb. Rusiyada 2021-ci ildə 18 milyon, Amerika Birləşmiş Ştatlarında 2020-ci ildə 1,7 milyon hektar meşə ərazisi yanaraq məhv olub. Kanadada bu ilin may ayında başlayan və hələ də davam edən yanğınlar isə 10 milyon hektardan çox meşə sahəsini əhatə edib. 3 gün əvvəl, iyulun 27-sində BMT-nin baş katibi Antonio Guterres keçirdiyi mətbuat konfransında dünya ictimaiyyətinə planetimizin qarşılaşdığı fəlakətin miqyasını çatdıra bilməsi üçün sözün əsl mənasında şok edici bəyanat səsləndirib. O deyib ki, bugün Dünya Meteorologiya Xidməti və Avropanın Kopernik Təşkilatı son günlərini yaşadığımız cari iyul ayının dünya tarixində ən isti ay olacağını təsdiqləyən rəsmi məlumat yayıb. BMT baş katibinin sözlərinə görə bu ay meteoroloqlar temperaturların rekord həddə çatdığı 3 ən isti həftə müşahidə edib. Eyni zamanda okean suyunun ən yüksək temperaturunu qeydə alıblar. Şimali Amerika, Asiya, Afrika və Avropanın böyük hissəsi üçün bu amansız yaydır. Planet üçün fəlakətdir. Fəlakətdən qaçmaq üçün isə iqlim dəyişikliyi ilə mübarizə aparılmalı, bütün ölkələr bu amal uğrunda birləşməli və təcili tədbirlər görməlidir. Qlobal istiləşmə dövrü başa çatıb, qlobal qaynama dövrü gəlib, hava ilə nəfəs almaq mümkün deyil, isti dözülməzdir və fosil yanacaq gəlirlərinin səviyyəsi və iqlim dəyişkənliyinə qarşı hərəkətsizlik qəbul edilməzdir. Artıq liderlər hərəkətə keçməlidir.
Dünya ekspertlerinin ümumi rəyi bundan ibarətdir ki, ən yaxın gələcəkdə atmosferə atılan parnik və digər zərərli qazların miqdarını kəskin azaltmaqla qlobal temperaturu stabilləşdirmək, iqlim dəyişmələrinin miqyasını məhdudlaşdırmaq mümkündür və bunun üçün dərhal hərəkətə keçmək lazımdır. Yoxsa bir neçə il sonra artıq çox gec ola bilər. Ümid edək ki, sentyabrda New York'da keçiriləcək BMT'nin iqlim dəyişikliyi üzrə növbəti samitində inkişaf etmiş ölkələrin liderləri bu dəfə ağıllarını başlarına toplayacaq və qəti addımlar atmaq üçün özlərində cəsarət tapa biləcəklər. Rövşən Əliyev, Xəbərin statüsü üçün.